Hadisəni bir sözlə ifadə eləmək olar. Qələbə, çox böyük qələbə və bütün xalqımızı, əskərimizi, zabitlərimizi, generallarımızı bu əməliyyatı planlaşdıran və həyata keçirən hərbi və siyasi rəhbərliyi və ayrıca Ali Başkomandan İlham Əliyevi təbrik edirəm. Və Azərbaycan tarixinə, Azərbaycan hərb tarixinə düşən ən böyük hadisələrdən biridir. Biz əlbəttə haqlı idik, ədalətli müharibə aparırdıq. Torpağımız uğrunda, vətənimiz uğrunda, öz hüquqlarımız uğrunda mübarizə aparırdıq. Qalib gəlməyə məhkum idik və şükür Allah olsun ki, qalib gəldik. Əlbəttə ki, mənim fikrimcə, heç şübhəsiz xalqımızın fədakarlığı bir nəfər kimi düşmənin üzərinə getməyə hazır olması, hamının vur əsgər şüarına köklənməsi və əsgərimizin də vurması demək məsələni həll etdi. Məncə yeni bir tarix, yeni bir dönəm başlayır bu hadisədə və böyük Azərbaycana doğru, bütöv Azərbaycana doğru çiçəklənən dünyanın ən çağdaş siyasi mədəniyyətləri səviyyəsində duran, beynəlxalq hüququn obyekti yox subyekti olan Azərbaycana doğru nəhəng bir addımı attıq. Bir daha təbrik edirəm. Gözümüz aydın olsun. Allah'a şükürlər olsun.